Aha, deməli. Mən deyirəm ki, məndə bir dənə pomada var. Pomadadır. Aha. Vur görək. Səndə nədir? Bir dənə səndə. Ha, məndə də veşilkadır. Veşilka, palto astığımız. Hə də hə, onun balacası. Hə, balacası var onun. Hə. Hə, nəysə, vurum. Hə. Nəsə inandırıcı gəlmədi amma yenə də. Yaxşı, fırlat stolun üstündə belə. İnanmıram. Qələmə oxşayır nəinki pomadaya. Elə olsun. Sən də tulla bir dənə yerə. Stolun üstünə tulla. Elə veşilka olmur. Telefon nə götürmüsən, kaşla götürmüsən, nə götürmüsən? Hə, başqa nə edeyim? Aç qapağını. Bir də Nəsə, heç nə. Şübhəli oldu. Biraz oxşayır. Hmm. Sən də götür. Yenə. Barmağınla belə dırnağınla tutma bu şeyə, veşilkaya. Nə bərk veşilkadır. Hmm. İndi sən de. Aç vur dodağına. Dodağımı vuram yox olmaz. Niyə ki, nə olacaq? Nə dəyişəcək adam biləsin mən vurmuşam ya yox. Yaxşı. You didn't have to cut me off. Like I never thought we were nothing. Nəyisi var? Bilmirəm. Elə də. Çiyələk kimi belə qarışıqdır belə şirin iyi gəlir. Heç açmadı nə yazdı? Necə yeyə bildin? I surprised, turn myself to a poster boy. Ağlamamışım heç ağzından. Yaxşı. Vurmaq fikrim var. Yaxşı. İnanmıram sənə amma yenə də. Yox, açdım indi bağlayıram. Ha. Vso. İnanmıram. Yəni özün bilərsən, yəni mən dedim nədir? Şirindir dedim özü. Vso. Qapağı da açılıb, vso. Aha. İndi mən nə edeyim yaxşı? Sən də götür veşilkanın ucunu stolda gəzdir. Oo. Oo. Alright. İndi sən axırıncı tur olsun bu. Axırıncı tur. Yəni nə deyək? Götür dırnağından ASMR kimi elə görək. Dırnağım var ki. Oyda bu qarışıq məni qarışdırdı nə lap. Davay indi sən axırıncı tur olsun. Pomadadır ki bu. Adı bilmirəm, pomadadır ya yox. Neyse. Mən nə sual verim. Hmm. Nə sual verək? Hmm. O veşilkanın iki də ucu olur. Ayaq üstə qoy onun iki ucunu da eşidim dəydiyini. Eyni vaxtda demədi axı. Bir dənə səs gəlir. Yox. Hə, yaxşı. Bəlkə eyni vaxtda Eyni qoysan vaxtda deyə. edirəm. Ala bax birini qoydum. Bu da biri. Hə, bildim. İndi sənin axırıncı sualı ver qurtarsın. Şurada da axırıncı sualını Hə. verdim, hə. Hə, mən deyirəm ki, səndəki 1000% veşilka deyil. Veşika deyil. Məncə də səndə pomada deyil. Amma qəşəng seçmişdim. Heç hardan bildin? Hə. Çünki açmağından bildim ki, pomada elə açılmır. Bağlananda da çak eləyir. Aynen gəlib belə eləyirdim. Nə bilim mən pomada işləmişəm bir deyişə. Çünki Sən deyirsən səndə nə var? məndə ruçkadır. Ruçkadır. Çox asandır, yəni bunu tutacam ruçkadır. Yox, mən də deyirəm məndə proşka var. Aha, yaxşı. Davay. Qapağını açsa bilərsən onu. Bir dənə də. Niyə o qədər zorla bağladın şey ruçkanı? Niyə zorla bağlamadım? Hə, yaxşı. Sən bil. Aç broşkanı. Aç. Aç bağla belə, aç bağla. Bir də Biraz oxşayır mənim. Mənim broşkalarım da oxşayır. Yaxşı, indi sən də. Mən deyim. Stolunu yaz da bir dənə. Stol yazım. Nəysə. Niyəsə belə elə bir karandaşla çəkilmiş kimi gəldi, düz qoyuq. Nəysə. Sən Yaxşı, ver. elə olsun. At stolun üstünə. Bu neydi? Yaxşı, bir daha at. Atdım da iki dəfə. Yox. Nəsə oxşamır. Yaxşı, amma yenə də. Sən də götür. Aha, bildim bax indi. Karandaşla qələm arasında şey dığıra belə üstümə. Qapağını çıxart elə. Çox zərifdir. Ruska elə olur ki. O çox çətin bağlanır axı qapağı. Ay, Özüm bilə-bilə elə bağlayıram. Çox arada qalıram. Yəni sən dinən nəysə. Saçıma tax. Taxdım. Ola bilməz ki, o elə səssiz olsun. Taxdım da. Ne? İnanmıram, amma yenə də. Ən çox məni inanmamağa şey eləyən yerə atanda belə tık tık dəyməyi. Nəysə. Mən nə deyim? O çox çətindir. Qapağını tulla görüm. Yuxarıdan biraz da. Aa, bu qələmdir. Yaxşı, qələmsə qapağını necə tullayıram? Qələmin qapağını çıxardıb tullaya bilirsən də. Karandaşın. Karandaşın qapağı. Bizim qələmdir də bu. Hə, Qələmə ruçka, oxşayır. hə. Ruçka, hə. Ayda, bir ehtimal da var. Görüm o həqiqidir. Davay, indi mən deyirəm. Hə. Hə, mən deyirəm. Hı. Deyən, düşünüm. Əslində çox sual qalmayıb. Sən bana Götür nəyisə vur. necə? Məsələn, bunu götür vur onun üstünə. Hayda, qarışdırırsan ya başımı. İyi. Yox, məncə yox, məncə yox. Məncə yox, amma yəni. Davay sən də denən. Mən də deyirəm ki, amma bir dəqiqə inflamasiyası. Uçqan bir dənə də eləmişdi yazmağa, bir dənə də yaz sonsunu. Yazdım. Oha. Başqa heç olmaz bir söz qələm deyə. Güldü də, heç söz qələm deyil amma başqa nə ola bilər? Qapağı açılır, açılır. Karandaş deyil, deyil. Bir dənə də elə. Nəyi? Yazmağı? Hə. O yazmağı karandaş kimidir, bu necə olur? Karandaş kimi yazıb, heç karandaşı qapaqsız bu. Çox başım qarışdı ya. Böyle yazması mümkün deyil. Qələm bildiyim belə yazmalıdır. Hadi. Axırıncı Qutara. tur olsun. Qutara yoxsa bir dənə də verək? Qoy mən bir dəfə də sən verim. Bərkdən at stolun üstünə. Bərk. Atmaq demişik də. Olsun da mən bir də deyirəm. Ay sənin inan. Məncə yox. Davay. Məncə gözləyim. Məncə də o ruçka deyil. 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 Dedim də flomaster. Sən nə edirdin? Götürürdün bunu belə-belə edirdin. Olmaz axı o. Cavabsız deyirəm, nə cavabsız deyirəm. Bildim bax, o mənim başqaydı. Ayda. Lol. O da Easy. İndi getməliyəm çünki evə gedirəm. Nəfis Asan deyil qaqaş. Gələn dəfə. Daha Başqa, yaxşı hə, olur, başqa şeylərlə oynayarıq. Hə. Qabaq.